Sumqayıt şəhər İcra Hakimiyyəti başçısı Zakir Fərəcov Norveç Krallığının Azərbaycan Respublikası və Gürcüstandakı səfirliyinin müvəqqəti işlər vəkili Olav Nilsi qəbul edib. Qonaqlara Sumqayıt haqqında məlumat verən şəhər rəhbəri bildirdi ki, Həmrəyli şəhərinin 69 yaşı 500 minə yaxın əhalisi var. Bildirildi ki, Sumqayıtda son bir neçə ildə irimiqyası layihələr həyata keçirilərək mühüm nailiyyətlər əldə edilib. Şəhərdə geniş abadlıq quruculuq işləri aparılıb. Nəticədə Sumqayıt günü-gündən dəyişərək müasir şəhərə çevrilib. Çıxış edən Norveç Krallığının Azərbaycan Respublikası və Gürcüstandakı səfirliyinin müvəqqəti işlər vəkili Olav Nils səmimi görüşə görə Zakir Fərəcova təşəkkürünü bildirdi və şəhərin davamlı inkişafını yüksək qiymətləndirdi. Qeyd etdi ki, Norveç və Azərbaycan Respublikası arasında möhkəm diplomatik və mədəni əlaqələr mövcuddur. Görüşdə həmçinin diqqətə çatdırıldı ki, Sumqayıt kimya və sənaye şəhəridir. Burada yeni və müasir istehsalat sahələri yaradılır. Yeni müəssisələrin yaradılması həm işsizliyin aradan qaldırılmasına zəmin yaradır, həm də iqtisadi inkişafa güclü təkan verir. Olav Nils ölkəmizdəki diplomatik fəaliyyəti dövründə Norveçlə iqtisadi əlaqələrin genişləndirilməsi istiqamətində səy göstərəcəyini, qarşılıqlı maraqlara xidmət edəcəyini vurguladı. Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov qarşıdakı illərdə də əməkdaşlığın daha da möhkəmlənəcəyinə əminliyini ifadə etdi. Görüşdə qarşılıqlı hədiyyələr təqdim olundu. Sonda xatirə şəkli çəkdirildi. Gülü Abbasova, Elbrus İsmailov, Dünya TV.